Hər vaxtınız xeyr dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsindəyəm hal-hazırda. Masazır qəsəbəsinə sənədi olan belə bir gözəl cüt daşla tikilmiş 3 sotda 5 otaqlı həyət evi təqdim edəcəm sizə. Prospekt yoluna yaxındır. Ümumi məsafə ilə prospekt yoluna evin arası 800-700 metr məsafəsi var. Küçəsi asfalt. 2 nömrəli məktəbə də yaxındır. Yəni yaxınlığında məktəb də var. Ətrafda tam yaşayış, qaz, su, kanalizasiya var. Kanalizasiyası dövlət kanalizasiyasıdır. 3 sotdadır. Gördüyünüz kimi yan tərəfdə torpaqlanıb, ağac üçün yer nəzərdə tutulub. Darvazası ayrı, əl qapısı ayrı. Bu hissəsində ayrıca əl damı üçün, yəni kombi otağa kimi bir yer nəzərdə tutulub. Və bura bir qapı da qoyulacaq. Evin təmirı var, tam qaydasındadır alıb dərhal köçmək mümkündür. Sona qədər cüt daşdır. Evin mərtəbələr arası da monolit betondur. Zirzəmsin göstərim. Gördüyünüz kimi yerdən kürsülüdür. Bu da zirzəmisidir. Və gördüyünüz kimi monoliti var. Bu hissədə döşəməsi də istip oldu. Böyük mətbəximiz var. Qiymət videonun sonunda deyiləcək. Sonra qısa da mövcud tövsiyə edərdim. Giriş qapısı da belə fərqli, şıkəli qapıdır. Həyəti bir daha göstərim. Çox böyük həyəti var. Və daxil oluruq evin içinə. Dəhliz geniş 2 metr yaxın enindədir. Döşəmə granit sona qədər altı istibol. Burda bizdə sağ tərəfdə belə bir bəyaz qapıdır və burada da böyük bir mətbəximiz var. Geniş mətbəxdir. Mətbəxinin də döşəməsi həmin qaydada granitdir sona qədər isti döşəmə ilədir. Məsbəx bir birlik yığılandan sonra bu mətbəx tam fərqli görkəm olacaq. Alıcı mətbəx mebelini özü yığdıracaq. Yəni bu qaydada satılır. Mətbəx nə də üzbəz bizdə yenə də belə bir bəyaz qapı var. Böyük qonaq otağımız var. Qonaq otaq ümumi sahlan 35-36 kvadratə yaxındır. Çox böyük bir qonaq otaq. 3 pəncərəli gördüyünüz kimi dəşəmə laminat. Çox keyfiyyətli tikilmiş bir evdir. Cüt daş monolitlə 3 sotda kombi qışları var hər iki tərəfdən atılıb. Pəncərələri öz həyətinə baxır. Gördüyünüz kimi qaçırmağa dəyməz. Masa hazırda hal-hazırda 3 sotda yola yaxın. Yəni bu öhdəyətən yola yaxın həyət evlərin sayı məhduddur. Evin isqapları Dəqiqliyi keçirdi qapılardır. Maşın boyasıdır. Burda ikinci mərtəbə qalxan pləkəndir. Pləkəndin altında əlavə boş yeri var. Lazımsız əşyaları yığmaq üçün. Və belə bir yeri var. Və dəhlizin bu sonunda böyük bir hamam otağımız var. Evin həcmi böyükdür. Evin içi sadəyə gəlib çıxacaq 180 185 kvadrat. Amma çöldən çölə 200 kvadratdır. Bəlkə də çox olar. Və belə bir mətbəx, burada qonaq otağı. Və digər hissələrə baxdıq. Keçək ikinci mərtəbə olan otaqlara göstərəcəm. İkinci mərtəbənin çəkilişini birbaşa eyvandan başladım. Gördüyünüz kimi geniş belə eyvanı var. Yəni balkonu var. Buradan da dama çıxışı var. Burada da həmen qaydada şüşəli fərqli qapı qoyulub. Bizim yuxarıda ikinci mərtəbədə 4 ədəd yataq otağımız var. 4 ədəd. Hamısı böyük yataq otaqlarıdır. Bu birincisidir. Ev ümumiyyətlə 5 otaqdır. 4 yataq, 1 zal və hər mərtəbəsində hamam otağı var. Kombi xətləri də hamısı ayrı-ayrılıqda çəkilib qoyulub siz digər yataq otaqlarını da göstərəm sizlərə. Bu digər yataq otaqlarıdır. Tam fərqlidir. Yəni evin otaqları çox genişdir. Yəni bura yataq dəstərləri rahat şəkildə və yeni model mebellər rahat yerləşəcək. Burda bizim digər yataq otağıdır, daha doğrusu üçüncü yataq otağıdır. Bu yataq otağının pəncərəsi Yerevan'a baxır, yəni balkona baxır. Evin satış qiyməti 150.000 manat. 150.000 manata təklif olunur. 3 sotda 5 otaq. Əsas prospekt yola yaxın. Çox gözəl təklifdir, qaçırmamağa dəyməz. Keyfiyyətlə tikilmiş evdir, sənədli evdir, əsası bütün kommunal da var. Qaz, su, kanalizasiya hamısı var. Mərkəzi də kanalizasiyadır, dövlət kanalizasiyasıdır. Ətrafda təmiz ərazi. Qiyməti 150.000 manat. Videonu bəyənməyi kanalımıza abunə olmağı unutmurum. Gözəl həyətli evlərimiz, bina evlərimiz satışa çıxanda ilk ora siz izləyicilərim baxa biləcəksiniz. Son verdiyim təşəkkürlər.